Axşamınız xeyir hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Əvvəlcə anonslar. Suquvuşan və Hadrut qəsəbələrinin baş planları hazırdır. İşğaldan azad edilmiş ərazilərə köçlə bağlı mühüm istiqamətlər İTV Xəbərdə. Orta dəhliz layihəsində mühüm addım. Bakı limanı ilə Qingdao limanı qardaşlaşdı. Qingdao limanı Çinin ən böyük üçüncü limanıdır. Keçən ilki ümumi dövriyəsi 1.6 milyard ton olmuşdur. Xırdalanda binanın mənzilləri bir neçə nəfərə satıldı. 1200-dən çox zərər çəkən var. Əməkdaşlarımız məsələni araşdırdı. Aşağı Quşçu kənd sakinləri gecə klublarının fəaliyyətindən şikayətçidir. Qulaqsızdırlar, bir tənə sorularını açıqır bax bu kütələrdə. Bu söz dediyəndə deyir, səni şəhərləyəcək. Uğultu səsi gəlir, torpaq yanır. Səbəbini isə bilən yoxdur. Axır vaxtlar, 3 ildən bəri burada çatlar əmələ gəlib, qazlar da çıxır hər yerdən. Neftçalanın Tatar Məhlə kəndindən Xəzər dənizinə doğru uzanan çatların sirri nədir? İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Arzu Yusifoğlu Rəhimov səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi vəzifəsindən azad edilib. Mürsəl Qorxmazoğlu İbrahimov isə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncamlar imzalayıb. Qarabağda 2030-cu ilə qədər 150 minə yaxın iş yerinin açılması nəzərdə tutulub. Bunu Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilən ərazilərdə prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov, Şamaxıda işğaldan azad olan ərazilərin investisiya cəlbediciliyi ilə bağlı elmi praktik konfransdakı çıxışında deyib. O bildirib ki, bu ilin sonuna qədər keçmiş məcburi köçkünlərin Laçın, Zabux, Sus, o cümlədən Füzuli şəhərinə qayıtmasına şərait yaradılacaq. Gələn ildən başlayaraq isə Suqovuşan, Hadrut, Tux, eləcə də Ağdamın şəhər və kəndlərində köçlə bağlı proseslər ardıcıllıqla davam etdiriləcək. Bütün bunlarla yanaşı sənaye parkları, kənd təsərrüfatı, mədən çıxarma, turizm sektoru üzrə yeni iş yerləri açılacaq. Suqovuşan, Hadrut, Tux, belə deyək, indi Qarabağ İqtisadi rayonundan danışıqsa əgər, Talış kəndi, Tərtər rayonu, bunların baş planları artıq hazırdır. Əlbəttə ki, təsdiq prosesinə gözləyir. Bu proses vaxtında gedəcək. Amma bunu biz gözləmədən paralel olaraq artıq müəyyən bəlli layihələri, xüsusilə də infrastrukturla bağlı layihələri artıq icra eləməkdəyik. Və hesab edirəm ki, özəl sektorun canlandırılması da bu baxımdan çox yerinə düşərdir. Ermənistanda saxlanılan azərbaycanlı hərbi qulluqçular barədə həbs qəti imkan tədbiri seçilib. Bu barədə ölkənin baş prokurorluğunun vəsadəti ilə birinci instansiya məhkəməsində qərar verilib. Ermənistan cinayət məcəlləsinə əsasən Akşim Bəbirov və Hüseyin Axundov güya dövlət sərhədini qeyri-qanuni keçməkdə, odlu silah və sursat, başqa hərbi təyinatlı material və qurğu qaçaqmalçılığında ittiham olunurlar. Belə görünür ki, rəsmi İrəvan bu qondarma ittihamlarla bir daha normallaşma prosesini ləngitmək məqsədi güdür. İllərlə pul yığıb mənzil sahibi olmaq istəyirsən, amma axırda mənzilindən də olursan, pulundan da. Xırdalan şəhərində tikilən binalardan birindən ev almaq istəyənlər belə bir problemlə qarşılaşıblar. Belə ki, MTK sədirləri bütün mənzilləri bir neçə nəfərə satıb. İndi dələduzlar həbs olunub, amma sakinlərin ev probleminin həlli tapılmır. Evdə az yaşlı iki dənə uşağım var. Yəni, nəyim vardı əlimdə olan, olmazmın? Hələ bir miqdar pulum çatışmırdı. Ailə uşağımın qırqızılını satdım ki, ev sahibi olum. İndi nə ev sahibi ola bilir, nə də min bir əziyyətlə topladığı pulu geri ala. Belə ki, Asim Bəhramov bir neçə ay öncə tam ödəniş edərək mənzil alıb. Amma sonradan məlum olub ki, aldığı mənzil özündən əlavə 4 nəfərə də satılıb. Necə deyərlər, qızın bir neçə adaxlısı varmış. Söhbət Xırdalan şəhəri Məmmədəmin Rəsulzadə Bira ünvanında yerləşən bu binadan gedir. Nə axranı var ev yəsizdir, bir neçə dənə vətəndaş yaşayır orada. Onlar da bəlli deyil ki, birinci ev alan sakinlərdir, yoxsa axırıncılardır. Birinci, ikinci və üçüncü MTK sədirlərinin üçü də tutulub. Bu bina bugün istifadəyə verilməyib, bina bugün qalıb yarımçıq. 14 il, 17 il ev gözləyən yoldaşlar var.
Binada 364 mənzil var və demək olar ki, hamısının da bir neçə saxta sahibi. Nəticədə isə 1200-dən çox adam zərər çəkib. Əvvəl bizim bina 12 mərtəbə nəzərdə tutulub. Sakinlərə üst-üstə satıldığına görə 3 mərtəbədə əlavə elədilər ki, sakinlər yerləşsin. Onunla belə 10-15 mərtəbəli binada indi sakinlərin sayı 364 əvəzinə gəlib 1200-ə çıxıbdır. Sakinlərlə söhbət zamanı öyrəndik ki, 2006-cı ildə tikilən binanın 3 MTK sədri olub. Problem illərdir həll olunmadığından onlar da çarəni Baş Prokuror yanında Korrupsiya Qarşı Baş İdarəyə müraciət etməkdə görüblər. Baş Prokurorluğun mətbuat xidmətindən isə şifahi olaraq bildirildi ki, barələrində şikayət olunan MTK-nın direktorları Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində məhkəmənin qərarı əsasında həbs qəti imkan tədbiri seçilib. Hazırda iş üzrə ibtidai istintaq aparılır və vurulan zərərin ödənilməsi istiqamətində tədbirlər görülür. Həmçinin şikayətçi olan vətəndaşlar da qəbul edilərək dinlənilib. Hər bir müraciətə baxılaraq irəli sürülən tələblərin qanuni olub-olmaması, o cümlədən müvafiq tədbirlərin görülməsi təmin ediləcək. Elmira Seyfəddin qızı Emil Mirzəliyev, İTV Xəbər. Yasamal rayonu ərazisində pəncərəni qapıya çevirmək istəyən şəxs memarlıq abidəsinə qanunsuz müdaxilə edib. Özü də bu ilk dəfə deyil. Sakinlərin dediyinə görə nəticədə binada çatlar yaranıb. Əməkdaşlarımız sözü gedən ünvanda olublar. Yasamal rayonu Hüseyin Cavid prospekti 520-ci məhəllədəki memarlıq abidəsinə düz 3-cü dəfə qanunsuz müdaxilə edilib. Sakinlər belə deyir. Onların sözlərinə görə bu dəfəki müdaxilə isə 1-ci mərtəbədən ev alan şəxsin pəncərəni qapı eləmək istəyi olub. Amma sakinlərin səyi nəticəsində qarşısı alınıb. Bu 1-ci dəfə deyil. Biz qoymuruq, binanın sakinləri qoymuruq, bu da öz işindən dönmür. Bir neçə dəfə müraciət elədik buna ki, eləməyin, bu binaya, biz buranın sakiniyiz, siz buranın sakini deyirsiniz, sizə, yəni sizə heç bir vecibizə deyir də bu binanın ziyanını yaxayır. Ancaq fikir odur ki, obyektləriz. Sakinlər iddia edirlər ki, aparılan tikinti işləri mənzillərdə çatların yaranmasına səbəb olub. Bu da binanı qəzalı vəziyyətə salıb. Pəncərədən baxdıq, burada iş gedir. Bir-iki qonşuyla düşdü aşağı, yaxınlaşdıq şəxsə. Vətəndaş nədir, neydi, nə iş görsən, deyir, mən burada qapı açıram. Ev bax, hava hazırda çatdı, baxa da bilərsiniz, çəkə də bilərsiniz. Həmsinin bu yoldaş, içərdən ara kəsmələri götürür, buradan bu boyda qapını açır, binanın görünüşünü itirir. Tarixi binanın pəncərəsini qapı eləmək istəyən şəxsi soraqlasaq da, gördüm deyən olmadı. Sakinlər belə bu vaxta qədər onun üzünü görmədiklərini dilə gətirdilər. Belə olan halda Yasamal rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan şifahi olaraq bildirdilər ki, məsələ nəzarətə götürülüb, araşdırma aparılır. Bina tarixi memarlıq abidəsi olduğu üçün mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinə də müraciət elədik. Aldığımız cavab bu oldu ki, söz gedən bina yerli əhəmiyyətli memarlıq abidəsidir və qanunsuz təmir işləri artıq dayandırılıb. Müdaxilə faktı ilə bağlı qanuna müvafiq tədbirlər görülməkdədir. Yəqin ki, görüləcək tədbirlər də səmərəsini verər və şəhərin mərkəzindəki 60 yaşlı tarixi bina 4-cü dəfə müdaxiləyə məruz qalmaz. Xanlar Əlizadə, Zaur Ağamir, İTV Xəbər. Botanika və Dendrologiya İnstitutunun arxivi ləğv olunmayacaq. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev İTV Xəbər ekskluziv müsahibəsində deyib. Nazir bildirib ki, təmir tikinti işləri ilə əlaqədar institutların bağlanması və işçi sayının ixtisar olunması ilə bağlı səsləndirilən fikirlər yanlışdır. Həmin institutların əməkdaşlarının yeni binalara köçürülməsi, o cümlədən ən vacib olaraq həmin Xüsusilə Botanika İnstitutunda olan herbarilərin qorunması işini də bir belə zəruri şərt olaraq gözləyirik. Və keçən dəfə də qeyd olunduğu kimi bu deməli vasitələrin və saytların daha doğrusu müvafiq qaydada daşınması hal-hazırda təhlil olunur. İnanıram ki, müvafiq qaydada hər iki institut öz fəaliyyətini davam etdirəcək, öz işçiləri ilə bir yerdə. Tovuzun aşağı Quşçu kəndinin sakinləri kənddə gündən günə artan gecə klublarının fəaliyyətindən şikayətçidir. Dediklərinə görə əvvəllər çayçı kimi fəaliyyət göstərən obyektlər indi xanım işçiləri də cəlb edərək klub kimi işləyirlər. Üstəlik sakinləri şərləyəcəkləri ilə hədə qorxu da gəlirlər. Bu isə kənd sakinlərini narahat edir.
Tovuzun aşağı Quşçu kəndində fəaliyyət göstərən gecə klubları bir müddətdir ki, sakinlərin sözün əsl mənasında baş ağrısına çevrilib. Dediklərinə görə, evlərinin düz yaxınlığındakı klubların səs küyündən nə gecələri var, nə də gündüzləri. Bura mənim həyətimdir. O da kafedir. Kafenin aynaları bizim həyətə baxır. Yəni burada gecə çalğılar, səs küydən biz dincələ bilmirik. Orada kafedə çalırlar, oynayırlar. Bax, hərəsində 6-7 qız var. Orada işləyirlər, gəlir burada da qalırlar. Gecə saat 4-də qapı döyülür, dang, dang, dang. Bizim də evimiz buradadır, pəncərələrimiz yoladır. Səs küydən yata bilmirik, rahatlığımız yoxdur. Üstəlik, günün müxtəlif saatlarında, xüsusən də gecələr sərxoş halda gələn müştərilər də bir yandan. Bizim dörd tərəfdə məhrəmizin ətrafında var, bunu göstərə bilirik. Burada 3 dənə klub var. Gecə səhərə bizi narahat edirlər. Narahatçılıqla bağlıdır bizim şikayətimiz. Dəfələrlə aidiyyət orqanlara müraciət eləmiş, yazılı sürətdə. Hə, hınız söz veriblər, əməl eləmişlər. Oradan çıxan bütün əxlaqsız yuvasıdır. Burada qeyri-etik sözlərin əlindən ailənin içində durmaq olmur. Əxlaqsız qızlar yiyib sənə sorularını açıqır, bax bu küçələrdə. Hə. Bu sözlə deyəndə deyir, səni şərləyəcək. Biz də şərdən qorxuruq. Sakinlərin sözlərinə görə gecə klubunda çalışan qızlar elə bu küçədə də kirayədə qalırlar. Biz saat 7-dən sonra həyatımızə çıxamayırıq. Axtarışdırılan qızların çoxu bu kafelərdə, barlardadır. Haradan gəlməlidirlər ki? Kafedə işləyirlər, bax burada kirayə saxlayır, pullarla kirayə saxlayır, bunlarda qalırlar. Onlara evi kirayə verdiyi iddia edilən mənzil sahibi isə deyilənlərə bu cür cavab verdi. O çay evinin qızları mənim evimdə qalmıyor. Bir ildir ki, mənim evimdə qalan fəhlələ kişi xaylağlar olur. Onları da yol adam olur. Gəlib orada axtaranda gecəliklər. O çay evinin qızlarını sorur üçün görür, mənim evimi tanıyan var mı? İş belə olduqda küçə sakinləri ilə ev sahibi arasında mübahisə yarandı. O ki qaldı bütün bu qalmaqallara səbəb olan gecə klublarına, sözü gedən obyektlər bir neçə gündür sosial şəbəkədə müzakirə mövzusu olduğundan demək olar ki, hamısı qapısına qıfıl vurub, işləmir. Amma obyektdə işləyənlərdən biri ilə görüşə bildik. O da sakinlərin səsləndirdiyi ittihamların heç birini qəbul etmədi. Səhv məlumatlar verir. Burada elə bir şey yoxdur. Şükür Allah, hər tərəf kamerada, çörlü içəri yoxlaya edə bilərsiniz kamerada. Yalanla səhv məlumat verir. Aşağı Quşçu kəndinin narazılığı ilə bağlı Daxili İşlər Nazirliyi ilə əlaqə saxladıq. Qurumun mətbuat xidmətinin Gəncə regional qrupundan bildirildi ki, iddialar araşdırma predmetidir və tezliklə hüquqi qiymətini alacaq. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Tovuz. Neftçala rayonunda bir ərazi var ki, oradan həm uğultu səsi gəlir, həm də torpaq alovlanaraq yanır. Ətrafda yaşayan sakinlər deyir ki, proses bir neçə ildir ki, davam edir. 3 il bundan qabaq arasa, buralda heyvan otararkən, buradan keçərkən gördük ki, səs gəlir. Gördüm, səs gəlir. Yaxınlaşdım bu əraziyə, bu ərazidə gördüm, səslər gəlir. Gördüm, bu iyi gəlir, gördüm, qaz yeni oxşayır. İbişka vurub attım, gördüm, qaz yanır. Əmraslan Abiyevin haqqında danışdığı yer Tatar Məhlə kəndində yerləşir. Burada böyük bir sahədə 5-8 cm enində olan çatlar Xəzər dənizinə doğru gedir. Bəzi yerlərdə çatların dərinliyi 40-50 cm belə çatır. Çatlara kibrit vurmaqla torpaq alovlanır. Mən burada yaşayıram. Neçə illərdir bu yerdə çox gəzmişəm. Burada belə şey yox idi. Bu axır vaxtlar, bu 3 ildən bəri burada çatlar əmələ gəlib, qazlar da çıxır hər yerdən. Yer də çökür. Yaxşı olar ki, bu mütəxəssislər araşdırsa, baxsa, bəlkə də burada qaz yatağı, qazlayı var. Amma qaz həmişə yanır burada. Axır vaxtlar bu çat boyu qaz yanır, yerdən çıxır, yanır. Torpaqdan alov çıxdıqca həmin hissədəki çöküntü tədricən dərinləşir. Hətta bəzi yerlərdə alovun təsirindən su belə qaynayır. Mütəxəssislər isə bunu Xəzər dənizində baş verən zəlzələlərlə əlaqələndirir. Görünür, zəlzələnin epicentri mərkəzi dənizdə olub, onun təsirindən demək, quruya da keçib və quruda çatlar əmələ gəlib. Neftçalar da nefti ilə, qazı ilə torpağın təkində zəngindir və bu çatlar görünür dərinliyə gedib çıxdığına görə torpağın o dərinliyində olan qaz və neft yataqları var və oradan da qaz çıxır. Məsələ ilə bağlı Neftçalar rayon icra hakimiyyətindən bildirildi ki, hadisədən yenicə xəbər tutublar və həmin ərazi nəzarətə götürüləcək.
Nərmin Malikqızı, Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər, Neftçala. Buraxılışımız davam edir. Azərbaycandan keçən orta dəhliz vasitəsilə daha böyük həcmdə tranzit yük axınını cəlb etmək, adı çəkilən limanlar arasında qarşılıqlı faydalı əməkdaşlığı formalaşdırmaq məqsədi ilə Bakı limanı ilə Çinin Çindao limanı arasında qardaşlaşmış limanlar memorandumu imzalanıb. Bu sənəd Azərbaycana hansı üstünlüklər verəcək? Orta dəhlizin cəlbediciliyi beynəlxalq səviyyədə artıb və bu marşrut üçün yeni fürsətlər yaranır. Bu baxımdan Çin, Mərkəzi Asiya və Avropaya yük nəqlində əhəmiyyətli paya sahib olan Çindao Limanlar qrupunun bugün Bakı limanı ilə imzaladığı qardaşlaşan limanlar memorandumunu önəmli addım hesab etmək olar. Bununla da yük aşırmasına görə dünyada üçüncü ən məşhur liman olan Çindao limanı vasitəsilə Yaponiya və Cənubi Koreyadan gələn yüklərin orta dəhlizlə Azərbaycandan da daşınması mümkün olacaq. Bu limanla Bakı limanının əməkdaşlığı iki sahədə olacaq. Əsasən orta koridorun yeni yüklərlə təmin edilməsi və bunu Bakı limanı vasitəsilə keçirilməsi. İkincisi isə bu liman Çində ən qabaqçıl texnologiyaları istifadə edən limandır. Bu limanda tamamilə avtomatlaşdırılmış terminal var, konteyner terminalı var və yaşıl texnologiyalardan istifadə edilir və hidrogeni enerji məhsulu kimi kranlarda və digər avadanlıqlarda istifadə edirlər və bütün bu yeni texnologiyalar təbii ki, bizim üçün də yaşıl liman olan Bakı limanı üçün də maraqlıdır. Bu sahələrdə çox ciddi əməkdaşlıq edəcək və ümidvaram ki, bu anlaşma yeni əməkdaşlıqlara səbəb olacaqdır. Çindao və Bakı limanı arasındakı əməkdaşlıq onların təkcə iqtisadi cəhətdən bir-birinə xeyir qazandırması demək deyil, həmçinin siyasi cəhətdən də ölkələrin bir-birinə möhkəmlənməsi deməkdir. Tərəflər liman işinin təşkilində, biznes əlaqələri sahəsində də və yeni texnologiyanın öyrənilməsində də tərəfdaşlıq quracaqlar və eyni zamanda müasir bilik və bacarıqların öyrənilməsində qarşılıqlı səfərlər, təcrübə mübadilələri təşkil olunacaq. Azərbaycan Çinlə ticarət və dostluq əlaqələrini hələ qədim dövrlərdən qoruyub saxlayıb. Çin, Mərkəzi Asiya və Avropaya yük nəqlində əhəmiyyətli paya sahib olan limanlar qrupu ilə imzalanan bu əməkdaşlıq memorandumu da yüksək səviyyədə əməkdaşlığın ən bariz nümunələrindən biridir. Abşeron qayaları üzərində yerləşən və yaşı 80-dən çox olan mayaqdan ibarət abidənin məhz qədim İpək yolunun üzərində yerləşən Bakı limanında ucaldılması da bu əlaqələrin müasir dövrdə də qaya kimi möhkəm olduğunu açıq şəkildə simvolizə edir. Aytən Şükürova, İlqar Abdullayev, İTV Xəbər. Polşa və Macaristan Ukraynadan taxıl idxalını qadağan edən qərar qəbul edib. Varşava və Budapeşt öz fermerlərini qorumaq üçün belə bir addım atmağa məcbur olduqlarını açıqlayıb. Ukrayna və Avropa İttifaqı isə artıq qərara etirazını bildirib. Polşa və Macaristan Ukrayna taxılını istəmir. İki ölkə Ukraynadan taxıl və digər ərzaq məhsullarının idxalını dayandırmağa qərar verib. Qadağan olmuş məhsulların siyasına taxıl, şəkər, süd və süd məhsulları daxildir. Polşa sözügedən məhsulların tranzitinə də icazə verməyəcəyini açıqlayıb. Hesab edilir ki, Ukrayna ərzaqları yerli məhsulları nəzərə çarpacaq dərəcədə ucuzlaşdırıb. Bundan daha çox zərər çəkən isə yerli fermerlərdir. Ukrayna qərarı pisləyərək onu radikal və birtərəfli adlandırıb. Avropa İttifaqı da qərarı etirazla qarşılayaraq bu addımın qəbul edilməz olduğunu vurğulayıb. Ukrayna məsələnin müzakirəsinə ümid edir. Polşa və Macaristandakı fermerlər uzun müddəti Ukraynadan ucuz kənd təsərrüfatı məhsullarının idxalına son qoyulmasını istəyirdilər. Xüsusilə Polşada fermerlər tez-tez bununla bağlı etiraz aksiyaları təşkil edir. Boğazmış kimi taxıl sazişinin aqibəti də sual altındadır. Sazişin müddəti mayın 18-də başa çatacaq. Artıq Moskva bəyan edib ki, Qərb Rusiya taxılının və gübrəsinin ixracı qarşısındakı maniyələri aradan qaldırmasa, sövdələşmədə iştirakını dayandıra bilər. İstanbul Maliyyə Mərkəzi 3 qitənin birləşdiyi İstanbulda fərqli ekosistemi yaradacaq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan mərkəzin açılışında bildirib. Onun sözlərinə görə İstanbul Maliyyə Mərkəzi Türkiyəyə kapital axınını asanlaşdıracaq. Bundan əlavə yerli və xarici maliyyə qurumları bölgədə fəaliyyətə başladıqdan sonra İstanbul Maliyyə Mərkəzi Türkiyə iqtisadiyyatına da töhfəsini verəcək. Türkiyə 100 yılı başlıyor. İstanbul
finansın merkezi oluyor. İstanbul Finans Merkezi Türkiye yüzyılına... İnşasına 2013 yılında başladığımız bu projeyle Merkez Bankamız, kamu bankalarımız ve borsamız dahil ülkemizin lokomotif kuruluşlarını İstanbul'a taşımaya karar verdik. Böylece toplam 65 milyar liralık yatırım değeriyle ülkemizin ve dünyanın en prestijli projesini hayata geçirdik. Bu merkez aynı zamanda çevreye saygılı, doğa dostu, sıfır atık uyumlu vasıflarıyla da örnek bir projedir. Dağıstan'da yaşlı kadın 30 ildeki oğlunu gözleyir. O uzun iller geçmesine bakmayarak oğlunun kaydacağını ümidini itirmir. Tənha yaşayan yaşlı kadının hikayesini təqdim edirik. İlk baxışdan elə təsəvvür yarana bilər ki, bu kənddə çox insan yaşayır. Yararsız hala düşən evlər isə reallığı əks etdirir. Kənddə sadəcə bir insan qalıb. Fatima Seydova ötən əsrin 70-ci illərində sakinlərlə birgə kəndi tərk etməkdən imtina edib. Ailəsi dəfələrlə onu qohumlarının yanına köçməyə razı salmağa çalışıb. Lakin yaşlı qadın buna razı olmayıb. Səbəbə gəlincə. Onun itkin düşmüş oğlu var. İnanır ki, əgər oğlu qayıtsa, məhz bura gələcək. Patimat oğlunu artıq 30 ildir ki gözləyir. Sağlamlığı hələ ki buna imkan verir. Heç vaxt həkimə getmir, ancaq həb qəbul edir. Onun 92 yaşı var və yalnız 2-3 dəfə səhhətində problem yarandığına görə ona iynə vurulub. Övladları və nəvələri hər zaman onu ziyarət edərək yaşlı qadının istəklərini yerinə yetirməyə çalışırlar. Bəzən onun evində qida hazırlamamağımızı istəyir. Hərdən deyir, evdə özünüz düzəldin gətirin. Biz də onun dediyi kimi edirik. Fatima Seydova tənha həyat tərzini bəyənir. O oruç tutur, namaz qılır və bütün qəlbi ilə inanır ki, itkin düşmüş oğlu bir gün onun qapısını döyəcək. Xəbərləri təqdim etdik, hörmətli tamaşaçılar. Diqqətinizə görə təşəkkürlər. Salamat qalın.